Bakı Dövlət Universitetinin 2 nömrəli yataqxanasında zəhərlənərək vəfat edən Qusar rayon sakini, Fizika Fakültəsinin 4-cü kurs tələbəsi 1999-cu il təvəllüdlü Keşər Xasmedova dünən dəfin edilib. Bakı Dövlət Universiteti Tələbə Həmkarlar İttifaqı Komitəsinin təşkilatçılığı ilə bir qrup Bakı Dövlət Universiteti tələbəsi Qusar rayonunda baş tutan dəfin mərasimində iştirak edib. Qeyd edək ki, bu barədə məlumatı Bakı Dövlət Universitetinin Tələbə Həmkarlar İttifaqı Komitəsinin sosial şəbəkə hesabında verilib. Allah rəhmət eləsin. Bakı Nəqliyyat Agentliyi dayanma durma qaydalarını pozan sürücüləri cərimə etmək üçün yeni avadanlıqdan istifadə edəcək. Artıq yeni cihazlar Bakı Nəqliyyat Agentliyinin xüsusi avtomobillərinə quraşdırılır. Bakı Nəqliyyat Agentliyinin həmin avtomobilləri yaxın günlərdə şəhərdə fəaliyyətə başlayacaq. Bakı Nəqliyyat Agentliyi maşın hərəkətdə olarkən belə yeni cihaz vasitəsilə yol qırağında dayanan sürücüləri cərimələyə biləcək. Bu unikal cərimə maşını ilə yaxın günlərdə bütün sürücülər tanış olacaq. Meyxanası Namiq Məyini ilə aktyor Ələkbər Əliyev qardaş imiş. Bu haqda onunla Zahar Rolajon Aydın verilişində deyib. Qeyd edək ki, Ələkbər Azərbaycan Dövlət Akademik Musiqili Teatrının aktyorudur. Bildirək ki, Meyxanası Namiq Məyini də prezident tərəfindən Tərəqqi medalı ilə təltif olunub. Tanınmış aparıcı Azər İsmailov 3-cü dəfə ailə həyatı qurub. Stryun xına və toy mərasimi ilə də baş tutub. İlahi Ədrəxanınla evlənən Azər İsmailov toya qatılmayıb. Bəysiz keçən toy ötən günlərdə gerçəkləşib. Toydan fotolar sosial şəbəkədə yayılıb. Qeyd edək ki, ötən gün bu barədə xəbər yayılandan sonra Azər İsmailov məlumatı şəxsi YouTube kanalında təqsib edərək ailəsinin yasda olduğunu bildirmişdi. Görünür toy mərasim də məhz bu səbəbdən bəyəksiz baş tutub. Bərdədə uşaq anası özünü 4-cü mərtəbədən atıb. Hadisə məcbur köçkünlər üçün salınmış 7 mərtəbəli yaşayış binasında qeydə alınıb. Həmin binada yaşayan 1996-cı il təvəllüdlü Bayramova Məlahat intihar etmək istəyib. Ağır xəsarətlər alan qadın Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Vəziyyəti ağır olduğundan baş şəhərindəki xəstəxanaların birinə aparılıb. Faktla bağlı araşdırma aparılır. Azərbaycanda sabaha gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, noyabr 25-də başda Babuşaran yarımadasında arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-6, gündüz 6-9 dərəcə isti. Bakıda gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Azərbaycan rayonlarında isə hava əsasən yağmursuz olacaq. Lakin bəzi şəhər rayonlarında arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-4, gündüz 6-11, dağlarda gecə 2-7, gündüz 0-4 dərəcə isti olacaq.